Qəbələyisə eyni müddəsində yollarını ayrıb. Ötən il iyul ayından qırmızı qara formanı geyinən futbolçu əyalət qrupunun heyətində 36-ını keçirib və 10 qol vurub. Bosniya və Hersegovinada olan format Qəbələ ilə Premier Liqanın sahə mövsümünün bürünc medalları qazanıb. Kəpəz 2 legioneri ilə müqavi müddətini uzadıb. Söhbət Julien Eybar və Sada Smaitis edir. Gəncə qrupu sözlükdən futbolçularla 1 illik sözləşmə imzalanıb. Eybar Kəpəzin heyətində 29 oyunda 9 qol vurub ki, bu nəticə ilə komandanın bombardiridir. Smaitis isə Premier Liqanın 36 klubunun 1 oyununda komandasının qapısını qoydu. İspaniya klubunun qalibi müəyyənləşib. Həlliyyətçi qarşılaşmada Sevilla ilə görüşən Barcelona ölkə klubuna yenilib. Katalonya klubu əsas hissəsi qorxu yekunlaşan qarşılaşmanın əlavə 30 dəqiqəsində 2 gol vuraraq qızıl tutdu imza atıb. Bununla da Barça ümumilikdə 28-ci Fətran klubuna sahibdir. Növbəti xəbərimizə Barcelona aiddir. Belə ki, İspaniya həkimi Juventusda forma geyinən Paulo Dybala heyətinə qatmaq istəyib. Katalonlar İtaliya klubuna 90 milyon avro rəsmi təklif göndərsələr, turinlilərdən yox çıxılmalı. 22 yaşlı futbolçunun özü də Juve-də qalmağı istəyir. Fransanın PSG klubundan ayrılan Zlatan İbrahimovic karyerasını Manchester United-ə davam etdirə bilər. Əgər Jose Mourinho komandanın sükanı arxasına keçsə, İbrahimovic İngiliz klubunda oynayan məşqçi funksiyasını yerinə yetirəcək. Portuqaliya mütəxəssisi İbrahimovic yaxşı tanışdır. Belə ki, onlar birlikdə İtaliya Interində işləyiblər. Son mövsümü Bakının Telekom klubunda keçirən Kristina Uzoy və karyerası Türkiyədə davam etdirəcək. Bolqarıstanlı voleybolçu Qalatasaray klubu ilə anlaşıb. Tərəflər arasında bir illik müqavilə imzalanıb. Ölkəmizdə təşkil olunacaq 42-ci Şahmat Olimpiadasının baş hakimi də müəyyənləşib. Yarışın əsas referisi Faiq Həsənov olacaq. Ümumilikdə yarış zamanı 200-ə yaxın hakim partiyalara nəzarət edəcək. Onu da qeyd edək ki, Kristalvolda baş tutacaq yarış sentyabrın 1-də başlanacaq və 2 həftə davam edəcək. Azərbaycanlı atlet Hayli İbrahimov Mərakeşin paytaxtı Rabatda ölkənin hazırki kralı 6-cı Məhəmmədin şərəfinə təşkil olunan turnirdə gümüş medal qazanıb. 26 yaşlı atlet 103 km məsafəni 7.38 saniyəyə qət edib. O yalnız Mərakeşli atletdən 191 saniyə geri qalıb. Naxçıvandakı Ali Peyman kompleksində veteran ağır atletlər arasında 26-cı kişilər və 24-cü qadınlar arasında Avropa çempionatı keçirdi. Yarışı 22 ölkədən 200-ə yaxın atlet qüvvəsi sınırdı. Azərbaycan yığma komandası turnirdə 27 nəfər ölçüsü qadın 24-cü kişi olmaqla təmsil olunur. Artıq millimiz ilk medallarını da qazanır. Qadınların yaşı 45-54 arasında qrupunda 2 maksimiz yarışır. Onlardan Şafiyyəti Xatilə Qızıl, Təranə Həfuzlu isə gümüş medal qazanır. Hörmətli tamaşaçılar, bugünlük bizdən bu qədər yenidən eşitməyimi ilə sağ olun, sağ olun.